Deməli, biraz uzaqdan mən başlayayım, amma çalışacağım qısa olsun ki, tamaşaçıları yormayaq. 69-cu ildə bilirsiniz ki, Heydərov hakimiyyətə gəldi ilk dəfə. Və o hakimiyyətə gələndə mən onu ilk dəfə gördüm yanı. Özünü şəxsən yox, yanı televizorda gördüm, çıxışlarını gördüm, diqqətlə dinlədim. Və mən heyrət elədim ki, bu adam qeyri-adi xarizmaya malikdir. Bu adamın gözəl nitqi var. Belə danışan mən Azərbaycanda adam görməmişdim. Çox uzaq görən bir şəxsiyyətdir. Və o gələn kimi də başladı Azərbaycanda, bilirsiniz, rüşvətxorluğa qarşı o proqram xarakterli nitq deyirlər. Belə bir nitq elədi və bütün Sovet mübarizəyə qalxdı və bütün Sovet dövlətində insanlar təəccüb elədilər ki, rəhbər ilk dəfə öz ölkəsində baş verən negatif hallardan danışır. Və mən onu demək olar ki, onda mənim var idi 19 yaşım. 19 yaşında bir adam, hələ o hakimiyyətə gəlməmişdən qabaq bəzi şeylər işidirdim. Məsələn, deyirlər ki, Heydərov adına bir adam hakimiyyətə gələcək. O, yəni Milli Təhsil Nazirliyində işləyəndə o, rəhbər vəzifədə işləyəndə, mən onun adını da işitməmişdim, heç bilmirdim, tanımırdım, çox uşaq idim, yəni yaşım çox az idi. Deyirlər ki, bəs Heydər Əliyev ayrı-ayrı yerlərə gedir, cəmaatın vəziyyətini öyrənir, hətta mağazalara girir ki, görsün bu piştaxta arxasından, altından nələr satırlar, nəmin, hər şeylə maraqlanır filan. Mənim bir tələbə yoldaşım var idi, mən bunu əlbəttə bunların hamısı mətbuatda yazmışam. Mənim bir tələbə yoldaşım var idi, deyir ki, bəs Heydərov şəkilini hardan tapaq? Deyirəm, neyindirsən onun şəkilini? Deyir ki, bəs mən onu istəyirəm, əmmə verim, əmmə mağazada işləyir. O istəyir ki, Heydərov gələndə bilsin ki, Heydərovdur bu. Və o əyir işlərində də əl çəksin, təsəvvür edirsiniz, hə? Belə, və nəhayət Heydərov o hakimiyyətə gəlir və o nitqi deyiləyəndən sonra, bütün ölkə onu tanıyandan sonra, mən də əlbəttə tanıdım ki, bizim rəhbərimiz belə bir şəxsiyyətdir. Və uzun illər, yəni onun hakimiyyətdə olduğu 14 il müddətində, mən Heydərovu daim izlədim. Məndən asılı deyildi. Çünki onun danışığı mənə vali eləyirdi. O elə söhbət eləyirdi, elə danışırdı ki, danışanda. Məsələn, ən köhnə yazıçılar, məsələn, bizim gözə yazıçılarımız olub. O arxa sözləri tapıb deyə bilməzdi. Heydərov hər şey tapırdı və hər şey danışırdı. Dilimizi gözəl bilirdi, çox gözəl bilirdi. Ürəyi vardı ədəbiyyatda, incəsənətdə, arxitektura, o birisi memar. Memarlı oxuyur və tarixi bitirib tarix fakültəsini. Heydərov onlara xüsusi məhəbbəti vardı və hörməti vardı. Ona görə də daim onlara qayğı göstərir. Ta bu günə qədər, yəni həyatdan gedənə qədər, indi də oğlu o işi davam etdirir, İlham Əliyev, Azərbaycan prezidenti. Söhbət nədən gedir? Deməli, Heydərov 14 il hakimiyyətdə oldu və hamının ona hörmət elədiyini gördüm. Xalqı isə mənim ayağı dəyməyən yeri qalmadı, pambıq tarlası qalmadı, rayonlar qalmadı, kəndlər qalmadı, insanlarla görüşdü. Hətta bizim kəndə də gəlmişdi. Və mən Heydərovu çox sevməyə başladım. Nəhayət ki, Heydərov bilirsiniz, getdi Moskvaya. Moskvada da o çox böyük hörmət qazandı. Sovetlər İttifaqında həddindən artıq böyük hörmət qazandı. Elə ki, o bilirsiniz ki, ondan başlayırlar yazmağa. Kimlər yazırdı? Vaxtı ilə Heydər Əliyevin vaxtında pis işləyən adamlar, yəni həbsə girən adamlar, dövlətə xəyanət eləyən, xalqa xəyanət eləyən adamlar indi onun əleyhinə yazırdılar. Təsəvvür edin, bunlar Heydər Əliyevinə daim yazılar yazırdılar. Yeri gəlmişəm mən sizə deyim ki, Mikayan 50 il Kremldə işləyib. Onun əleyhinə ermənilər bir dənə yazı yazmayıblar. Və ona görə də Heydər Əliyevinə çoxlu yazılar yazırdılar. Nəhayət ki, Heydər Əliyev oradan işdən uzaqlaşdırıldı, bilirsiniz, Qarbaçov tərəfindən. Və daha böyük hücumlar başladı. Azərbaycanın kommunist mətbuatı və Rusiyanın kommunist mətbuatı Heydər Əliyevin özündən, ailəsindən, qardaşlarından, alim qardaşlarından nələr yazmırdılar, nələr yazmırdılar. Və mən onları indi burada deyib vaxtınızı almaq istəmirəm və mən təəccüb elədim. Çox təəccüb və təəssüf elədim ki, necə ola bilər ki, 14 il Azərbaycana başçılıq edən bir adamın haqqında belə şeylər yazırlar. Bu qədər iftira olarmı, bu qədər söhüş olarmı? Çox pis şeylər yazırdı, çox pis şeylər. Və mən fikirləşdim, bunlar olubmu yəni bu şeylər? Əlimə qələm aldım ki, mən müdafiəyə qalxım. Çünki mən Heydərovu sevirdim. Bir qələmi sonra 15 dəqiqə qoydum yerə ki, mənim ona qüdrətim çatmaz. Mən gücüm çatmaz. Mən axı, elə bir mövqe sahibi də deyiləm ki, mən Heydərovu müdafiə eləyə bilim. Və xeyli fikirləşəndən sonra fikirləşdim. Yaxşı, mən də bunu etməsəm kim edəcək? İndi yazırlar da Heydərov haqqında, gecəniz yazırlar və yaxud Azərbaycan prezidenti haqqında. O vaxtda onlar niyə yazmırdılar? Təsəvvür edin ki,
bir nefer de yazmayıp, bir nefer bile benden evvel Heydar hakkında hiçbir müdafiye karakterli, ümmete hiçbir yazı yazmayıplar. Hiçinden de ben çekinmirdim, korkmurdum çünkü ben ne bağım olur, ne evim olur, ne maşım olur. 19 yıl kirayede kalmışım Bakı'da, Azerbaycan'da ve nihayet ben 14 yıl sonra bunu işten çıkarttılar Heydar Ervi rahmetliyi. Heydar Ervi Milli Meclis'te danıştım. O kitaplara düşüktü. İçtiğime göre, ben dakik diye bilmirəm, 40 bilet alıp 39. biletle gelebilip. Onu mevhileme istedi. Sadece onu koymurdular Azerbaycan'ı ve selam. Heydar Ervi nihayetçi geldi Azerbaycan. Gelmemişten kabak. Ki ne verirsen seni görüştürürüm. Dedim ki, Cenab-ı Hak, ben evvel ve telap adamı deyim, bilirim, zarifat edelim senden. Heydar Ervi sabah gelir. Bu olup 1990. yıl iyun ayının 21'i yadından çıktı. Bu dakika yadından çıktı. Ben onu çok yazmışam. Demeli ben gittim aeroporta. Ben gördüm ki üzü tühlü adamlar, ellerinde plakatlar, ne şuarlar, Heydar hakkında pis sözler, Heydar'a Bakı'ya gelme vesaire velakı bile çok kaba sözler böyle filan. Ben yakınlaştım bunlara. Böyle soruştum ki siz Heydar Ali hakkında bunları eliyorsunuz. Pes siz bilmişsiniz ki Heydar Ali VIP salonuna çıkıp sizi görse siz kaçacaksınız biz buradan. Onlar bana təhqir edirlər. Dediler sen kimsen? Demə sizi kim gönderdi? Dedi o özünü bilər sen kimsen? Onları rehberlik göndermişti ora. Neyse sonra bir kadın geldi. Onları çok rüsva elədi. Utanmırsınız Heydar Ali qabağına böyle çıkırsa filan. Ben gittim komendantın yanına. Komendanta ben de fakt topluyorum ki yaz yazdım. Çünkü ona kadar artık ben yazılar yazmıştım sizin dediğiniz gibi. Ben Heydar hakkında bir çok yazılar yazmıştım. Bu defa nöbeti yazın yazmak istedim ki Azerbaycanlı 14 yıl rehberini böyle karşılayırlar. Komendant da ben dedi ki benim bir şey yoktu, rehberliği böyle tapışırım, ben ne edebilirim? Sonra demeli Heydar Ev geldi ve ben ona təqdim edildi. Orada Bəxtiyar Babzade idi, Nerman Sazade idi. Ve bazı adamlar indi yadımdan çıkıp Rafael Allahverdiyev idi. Ve ben Heydar Ev'e təqdim edildiler. Heydar Ev'e indi karşı karşıya yanmışam VIP salonunda. Böyle baktı, baktı bana dedi ki sen ne inemsen? Təsəvvür edin, ben bu kadar yazılar yazmıştım, böyle hiç şeyden çekinmeden, korkmadan. Ben indi biraz istilendim, biraz narahat oldum. Ki görsen ben neyinemişim. Dedi, sen bir sen neyinemsen. Sen özü atmışsan əcdahaların ilanlarının içine. Təsəvvür edirsiniz. Ben dolusun deyim, onunla korktum işte. Dedi, seni mehvederler. Senin aileyi mehvederler. Dedim, ne dedi, ben jurnalistim, bu benim borcumdur, bu edalet hissimden dedi. Ve selam. Sonra onlar geldiler Celal Memcil'e. Biz de başka maçtan geldik Celal Memcil'e. Celal Memcil'de bir günde görüştük filan. Akşam ona haber gönderirler ki biz ya o evi patlatacağız o binanı. Celal Memcil'in yaşadığı binanı. Ya da ki daha bir suyu geçsin. Siz çıkın gidin buradan. Ya Nahçıvan'a gidin ya da ki Moskova'ya gidin. Kaydın Moskova'ya. Seher günü gidip gittim Moskova'ya. Ve orada neler oldu ben hele bilmirdim. Beni zenç vurdular. Ve Heydar ile ben danıştım özüm. Heydar dedi ki, gel yazdıkları gözünle gör. Ben de bilmem neye deyirlər. Geldim gördüm ki, Heydar ile pir kimi ziyaret edirlər. Minlerle adam növbədə, kapıda, küşədə, maşınlar, nəminə. Heydar ile belə ziyaret edir insanlar. Ve hamısı ona deyir ki, bize qonaq gəl. Onu deyir ki, ya Allah vaxt olsa gələrəm filan, şimdi qəlbinə dəymir. Ve deyir, gördün mü? Sonra gördüm, Komsomolsk Pravda yazıb ki, Heydar Əliyevi 30 bin Naxçıvanda adam karşılayıb. Ben de orada öğrendim, məlum oldu ki onu 80 bin adam karşılayıb. Öyle de Heydar Əliyevi öz evine adi bir Jiguli de gelip. Tehara vağzalanla. Ben biraz da düzün deyim ki, istiyordum o beni tərif eləsin. Biraz da mənim xoş sözler desin. Ama yaxşıdır ki demeyeyim çok. Çok teşekkür ederim. Belki de hörmət olmaz. Bir kəlmə söz dedi mənə. Dedi ki, da sen mənim dostumsan. Vəssalam. Kutarlı getdi. Bundan başka ömür boyu mənə tərif demeyeb. Ama mənə həmişə oğul gözüyle bakırdı. Sanki o benim atam kimi, mən onun elindeki qırışlar da gözümün qabağından indi. Ne bileyim, yüzündə, nə, sifəti, hamısı.